Qışın oğlan çağında Salyan rayonunda qoz ağacı bar gətirib. Adətən payızda bar verən ağacın qış fəslində çiçək açmadan meyvə gətirməsi bağ sahibini həm sevindirib, həm də təəccübləndirib. Bağ sahibi Rafət Həsənovun sözlərinə görə bu qeyri-adi təbiət hadisəsinin maraqlı tərəfi odur ki, ağac çiçək açmadan bar gətirib. O ilk dəfədir ki, belə qeyri-adi təbiət hadisəsi ilə qarşılaşır. Əvvəllər qoz ağacı payızda çiçək açıb, amma heç vaxt qışda bar verməyib deyir. Biz bunun meyvəsini bir növ yığdıq. Hansı ayda yığdınız? Haradasa oktyabr ayında. Oktyabr ayından sonra biz gördük ki, yay üstündə bunun meyvə gətirir. Bu inanmalı şeydir də bu. Heç bir fəslə uyğun şeydir ki, bu təzədən meyvə gətirir. Qoz ağacı cəmi 3 meyvə gətirib və meyvələrdən birini şaxta vuraraq çürüdüb. Rafət Həsənov bu qeyri-adi təbiət hadisəsini hava ilə əlaqələndirir. Havaların isti keçməsi və payız aylarının sonuna qədər davam etməsi ağacların çəkilənməsinə və əsasən də bar verməsinə gətirib çıxarır. Xanım Nəğivi, İlkin Adıyev, Elmir Laçınov, Azərtac, Salyan.